Gördüyünüz kimi dövlət yol polisi yenə də Vaqif Həsədovun başçılığı ilə iş başındadır. Amma bu dəfə hədəfdə qayda pozan sürücülər deyil, günün qəhrəmanı olan xanımlardır. Görəsən, yol polisinin xanımlara sürprizi nə olacaq? İl ərzində heç bir qayda pozuntusuna yol verməyən xanımlar, təbii ki, dövlət yol polisi tərəfindən öz mükafatlarını aldılar. Təbrik edirəm sizi bayram münasibətilə, təəssüratlarınızı biləcəm. Çox sevincliyəm. Keçirdim buradan, gördüm ki, belə bir aksiyadır. Sevinirəm ki, polislər tərəfindən ilk dəfədir hədiyə alıram. 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə bugün paytaxtın inzibatı ərazisinə düşün bütün küçə və prospektlərdə əməkdaşlarımız xüsusi tədbir keçirir. Sözsüz ki, bu bayram günündə yol hərəkəti haqqında qanunun tələblərini pozan sürücü xanımlar aşırılandıqca saxlanılır və təbii ki, onlara inzibati qaydada protokol tərtib edilmir, onlara tərəfimizdən xüsusi qiymətli hədiyələr verilir. Vaqif Həsədovun dediyi kimi, belə tədbirlərin keçirilməsi, təbliğat işlərinin gücləndirilməsi yol nəqliyyat hadisələrinin aşağı düşməsinə təsir göstərir. Təbrik edirəm bayramınızı, özünüzü təqdim edin. Mən də sizi təbrik edirəm, Kəmalə. Kəmalə xanım, necə qarşıladınız bu təşəbbüsü? Sözünüzü birinci elə bildim, hansısa bir narışını eləmişəm. Amma sonra dedilər ki, yox, bəs təbrik edirlər. Doğrudan da çox sevindim. Valiyə xanım, yol polisinin bu təşəbbüsünü necə qarşılayır? Çox yaxşı. Mən polislərdən həmişə razı olmuşam. Həmişə yol hərəkət qaydalarında, yəni həmişə bizi nəzərə alırlar. Vaqif Həsədov heç məni də diqqətdən kənarda saxlamadı. Bayram günündə iş başında olmağıma baxmayaraq, mən də öz hədiyəmi aldım. Sizi 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bizim adımızdan bu gözəl bara təbrik edəsin. Və eyni zamanda sizə qiymətli hədiyələrimiz var, göstərin.